Gülü xanım telefon xəttindədir. Qurbanın qaynanası zəng eləyib. Təşəkkür edirəm qoşulduğu üçün. Gülü xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Allah qızınıza rəhmət eləsin. Sağ olun, Allah razı olsun. Gülü xanım, sadəcə soruşuruq, Türkiyədə olduğu üçün hadisə, buradan da indi sorğu da vermək olmur, yəni çətin prosesdir. Dünyasını nədən dəyişib qızınız? Ürəyindən. Ürəyindən. Ürəyində problem var idi. Aha, bəs, orada, belə deyim, orada deyir ki, güya ki, ay yoldaşı tutulub, ay nəm, neyini, bunların hamısı yalan söhbətdir. Ürək tutmasından mənim qızım dünyasını dəyişib. Bəs uşağı niyə bəs vermişlər uşaq evinə? Uşağı uşağına verməmişdilər. Sadəcə olaraq ana rəhmətə getdiyi üçün evə blon qoyulmuşdu. Onun üçün də uşaqları sığınacağa qoymuşdular. Hə, o cür, görürsünüz. Bəs yaxşı... O uşaq orada işlədir ki, yetimxana xeyir, yetimxana deyilən bir şey yox idi. O sığınacaqdan götürüldü. Ona sual verin ki, o da nə ilə getdi? Anası nədir? Anası nədir? Siz anasısınız, xalası? Xalasıdır. Yox, xalasıyam, anası. Bəs nə demişsiniz, anasıyam? Xalasıyam, dəyişdirəm, buyurun, deyin. Amma bizi də allatmayın da, siz milyonların qabaq. İndi biz sizə necə inanaq? Yaxşı, Aygünlər xanım. Bax, siz belə deyim, ona orada inanırsınız, mən dediklərimə inanmırsınız. Yox, siz bir xala olaraq qoşulursunuz və deyirsiniz anasıyam. Sonra bəs biz necə inanaq? Siz milyonların qabağında niyə bu cəsarəti necə toparlayıb deyirsiniz axı? Yaxşı, bir xalası kimi danışsın, eyb yox. Amma deyin xalasıyam, xala kimi qoşaq siz efirə. Səsiniz var, orada qeydə alınır, deyirsiniz anasıyam, qoşun məni və s. Amma düzgün edək də. Mən onu misal çəkirəm, mən demədim qurbana inanıram. Mən demədim qurbana inanıram. Siz baxsanız, mən qurbanı qınıyıram hətta. Deməmişəm qurban, sənə inanıram. Xahiş edirəm. Amma sizlər də dürüst olun da. Nəysə? Sənə dürüst danışıram, mənim səhv danışacaq heç bir şeyim yoxdur. Qoşulan kimi elə xala ana əvəzi deməyin, nəysə də keçdi bu. Və işlətmişsiniz, nəysə, baxarıq buna. Qurban, yaxşı, ən azından hadisəni bilir. Hadisəni bilir, nəyin necə baş verdi. Bu qurban necə bir gezin olub, kürəkən olub əvvəl? Mənim bacım o qapıda 6 ay oturub. Hə, siz qızın rəhmətliyin bacısısınız da? Bəli, bəli. Hə, bəs xalı, elə bilim, hə, buyur, uşağın xalasıdır. Hə, buyurun, buyur, olar, bu tam olar onda. Buyurun, 6 ay qaldı, niyə ayrıldı? 6 ay qaldı, 6 aydan sonra ayrıldılar. Yəni, alınmadı, nə olduysa, bacım çıxdı, gəldi. Amma gələndə o bir aylı hamilə idi. Bir aylı hamilə idi. Bəs bu kişinin qurbanın başına niyə bu fikir girib, daxil olub ki, mənim deyil uşaq, mən deyin tez istəyirəm. Niyə bu addım atsın indidən belə? Mən açıq danışım da, təmiz söhbət edəyək, efirdə hamıda baxır. Biz o uşağı, qurban ona aliment verirdi, düz deyir. Sadəcə olaraq, mənim bacım ikinci dəfə Türk vətəndaşıla ailə qurduğuna görə, o Türkiyəyə gedəndə dedi ki, qurban, mən sənət verir, uşağımı özümdən aparım, orada məktəb olsun, mən alimentdən imtina edirəm. Bu da elə razılaşdır 18 yaşına kimi. Sonra mənim bacım rəhmətə gedəndən sonra 2 ildir ki, o uşaq buradadır. Bir dəfə olsun ata kimi maraqlanmadı ki, mənim balam var, mən bunu məktəbə qoyuram da, məktəbə sənət istəyirlər. Ata deyirlər, ata ortaya çıxmır. Heç dedə bu insan ortaya çıxmadı. Onun ora çıxmaq məqsədi biz siz nədir? Ona aliment kəstirmişik. Aliment kəsilir sevgiyə, aliment məhkəmə qərarlı aliment kəsilir. Alimenti ödəməməkdən ötürü ola çıxıb ki, elə onda əgər o niyyət varsa, onun da belə çıxmasına ağlı yoxdur da. Uşağımı tələb eləyərəm, qoy qanun versin mənə uşağı, kimin yanında qalır, qalsın. Amin müəllim. Bunlar mənə allatdı, həmin bu xala, davet müsadınla. Mənə getdi sənətdə. Mən latın əlifbasını oxuya bilmirəm. Mənə sənətdə, sən demək qayamlıq götürübmüş. Qayamlığa qol çəyək vermişəm mən. Bunu mən alladım. Sonra da... Qurban gözlə. Biz elə bir yerdə qalırıq. Notarusda kameralar tükür. Nə danışıq olur, hər şey orada var. Bu bir, yalan danışmağın yeri yox. Axtına hal görən Allah var. Qayyumluğa da ki, sən ortaya çıxmadın. Qayyumluğa haradan götürmüş? Qayyumluğa icra hakimiyyəti verib. Sən ortada çıxmamışsan da, qurban. Sən ortada olsaydın, uşaq sənin... Uşaq dedi ki, uşağa Türkiyədən sənətçi eləməyə, bir də öy davasını döyməyə, sənətçi eləməyə, mən qol çəyirməm. Danışacaqsan, qurban, sakit ol, bəli. Bu uşaq onun uşağı döysə, onun nəsil kökü, bazı qardaşı niyə aparır uşaq evinə? Onun ailəsini qoşun da, nəsil kökünü qoşun, onlar haqqını haqqısı da desin. Onun orada yalan danışdığını görəcəksiniz. Qardaş aparır deyəndə... Ay qurban, bir dəqiqə qurban, bir dəqiqə dayan. Yox, ürək partlamaqla deyilə, sən niyə uşağını yaxşı məhkəməyə verib tələb eləmirsən? Ay, yaşa onu verin, da sonra verin. Uşağına yaxın gəlmir, amin məlim. Gəlmir, qoy qərar xeyrini olsun sənin. Gəlmir, qərar xeyrini olardı.
Amir müəllimə başdan ayağa yalan danışır. Mən heç nə də yalan danışmıram. Uşağa sadəcə zəng elədim, dedim bir həftədən sonra gələndən sonra. Uşağa parka getdim mən. Uşağa nə öyrətmişdin? Uşağa öyrətmişdin ki, hə? Sən parkda dedim uşağın könlünü almaqdan ötər. Uşaq qaydı, mal deyirsən. Sakit, sakit. Deyirəm, ses sonunu qaldırma, mən səndən qorxmuram. Mən də səndən qorxmuram. Ses sonu efir, efirdir, sakit ol. Bir tağım əlim, buyurun. Uşaq sözüdür, 13 yaşında uşaq sözüydü, o sözü madi. Yaxşı, sakit, sakit olaq, sakit olaq, sakit olaq, tağım əlim, buyurun. Qəlbimi qırır axı. Mən o xanıma sual vermək istəyirəm. Buyurun. Aha, buyurun. Bu deyir ki, uşaq buna deyib ki, sən mənim atam deyilsən, görə bilmirsən, nə, o qızım salmışsan. Bu uşağa bu sözü kim deyib? Bu uşağa bu sözü kim deyib ki, o sənin atan deyil? Bəlkə Gülnar xanım cavab verməmişdən öncə mən bir açıqlama verim. Yəni belə düşünürəm, indi yenə də deyərsiniz. Bu uşaq körpə neçə yaşında Türkiyəyə ərəyə getmişdi? Uşağın neçə yaşı var idi rəhmətli Türkiyəyə? Uşaq Türkiyəyə gedəndə 6 yaşı var. 6. Bəlkə ata ana başa salıb ki, atam budur, Türkiyəyə vətəndaşından gedirdi. Yox, niyə bunun doğum haqqında şəhadətnaməsi var. Uşaq bilmir ki, atasının adı nədir. İndi ona göstərirlərmi bəyin valideynlər? Nəysə mən düşünürəm ki, onu ana odur başa salıb ki, atam budur. Yox, qoş salma cavab versin. Niyə qoş salma cavab? Yaxşı, Tağı müəllim soruşur ki, niyə uşaq atasına deyir ki, sən mənim atam deyilsən? Tağı müəllim, elə bir söhbət olmuyor. Olmuyor. O uşaq ata sevgisi görmüyor. O insan atalıqdan atanın olduğunu görür. Yok yok, ata sevgisi görmədi. Xanım, ata sevgisi görmədiyi dəqiqdir. Buna biz əminik, orada bir sorun yoxdur, tüş demişkən. Bəs bu sözü kim deyib qıza? Çünki bu adam burada əsas əlindəki sübut odur ki, özü də bilir ki, DNT analizinə getsə, 2000-2500 manat onun adicə analizin xərcində. Və yaxud da biz eləsək, əgər uduzduğu təqdirdə özü ödəyəcək. Hə, yəni uduzsa, təbii ki, yəni budur. İndi bu, niyə o riskə gedir onda? Mən sizə bir söz deyim. Buyurun. O nə vaxt bu rayonda ortaya çıxdı, cibindən pul çıxartdı ki, DNT test elətdirirəm, mən uşağı əlimdən aparmadım. Ya bax, indi apara bilərsiniz də hər halda. Siz razılıq versəniz, könüllü eləyə olaraq edərik biz bunu. Ən azından... Mən deyirdim ki, o efirə çıxdığına, bu rayonda harada istəsək biz onu aparmağa hazırdıq. Amma efirə çıxmağa ehtiyac yox idi. Onun düşüncəsi olsa, bu 16 yaşında qız uşağı məktəbə gedir. Geçsin mənim efirdə. Siz bilirdiniz ki, mənim təhsilə uşağım var. Mənim imkanım yoxdur. Ona görə də mənə qısqalamışdınız. Mənim imkanım yox idi, ona görə də Lekos xəstədən şuan var önümdə. Ona görə də mən nə vəkil tutmağa imkanım yoxdur, nə məhkəmiyə. Aliment verməyə imkanınız var mı? Aliment verməyə də imkanım yoxdur. Onda uşağını tələb eləyərdin, nə məhkəmiyə verib? O insan aliment ödənəmək üçün oraxı gəlmir, amin müəllim. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. İlhan xanım, söz verin sizə, çox xahiş edirəm. İkram müəllim. Qayımlıq veriblər kiməsə fərz edir, söhbət qurbandan getmir. Ata ortaya çıxandan sonra ana rəhmətə gedirsə bu pozisiyada uşağını məhkəmə ilə tələb edə bilərmi? Əlbəttə. Niyə tələb edə bilmirik? Atası sağdırsa. Əlbəttə eləmir. Sənin onda o cür müraciət elə, uşağını tələb edə bilərmi? Amin müəllim. Atası ola ola. Uşaq bunu istəmir də, məsələ budur. Ayağını dedik ki, istəmir. İstər istəmədi, qərar verəcəklər də atasını. Ayaq orada zorla uşağı deyəcəklər ki, ala şeydir. Ən azından qanunla xeyrin ola bilər. İndi bir məsələni deyirəm, bircə məsələni deyirəm, mən bir məsələni. Bu uşaq 6 yaşında Türkiyəyə gedənə qədər kimdən yaşayıbdı burada? Anasınla. Anası... Nənəsinin yanında. Yox, demək istəyirəm ki, anası bu uşaq körpə olanda... Anasının yanında olub, sonra nənəsini. Anası nə vaxt gedibdi Türkiyəyə? Bunun neçə yaşı vardı? Şu an dəqiq bilmirəm. Yəni, anasının yanında qoyub gedəndə... Yəni, uşağın nənəsinin, ana nənəsinin yanında... Harsa olardı, 7-8 yaş belə. Yalan danışırsan. Niyə yalan danışıram? Yalan... Sən efirə boşulmuşsun. Siz deyin, xahiş edirəm. O məktəbə gedir, bir orada bilinsin. Sən nədən danışırsan? Siz deyin də, ay babam. Siz də yavaşlanın. Sual verilir sizə. Sizdən soruşur, deyir, siz cavab verin. Xahiş edirəm, siz cavab verin ki, bunlar 6-6 deməli, bu hamilə olanda bunlar boşanıblar, elədir mi? Uşaq burada anadan olub, imkan ver. Uşaq burada anadan olub və sizin ananızla yaşayıb da, bacınız. Xeyr, xeyr, qoy mən sizi başa salım. O uşaq ana qarınında, ana bətnində çıxdı oradan bizim qapqeyibdir. O uşaq doğuldu, bir dəfə maraqlanmadılar. Doğulandan sonra... Əşi, o deyirəm, doğulub haradan neçə, burada anasının yanında doğulub da, ata evinizdə. Bəli, bəli, ata evində, bəli. Və orada qalıb həmişə yaşayıb orada. Bəli. Neçə yaşında gedib Türkiyəyə? Anası ha vaxt ərə gedib və uşağını nə vaxt aparıb?
anası o bu uşağın 6 yaşı vardı. Bunu anası əri ora Türkiyə aparanda. Maması bunun 5 yaşında əri gedib 6 yaşında bunu apardı ora. Yəni demək istəyirəm ki, 5 yaşında olanda bu ana orada ərə gedib, gəlib 1 ildən sonra 6 yaşında bəli, buna deyibdi ki, sən mənə etibarnamə ver, mən bunu aparım, elədir. Belə deyim, alimət ödəyə bilmədi. Belə olub da, elədirmi? Belə olubdur mu? Alimət ödəyə bilmədiyinə görə, bacım dedi, sən mənə kağız ver, uşağın mənim yanımda olsun, mən də alimətdən imtina edirəm. İndi bircə dəqiqə deyim, indi sən, biz deyirik da, elədirmi? Sən burada, arvad səninki olubdur, 6 ay bir yerdə yaşamışsınız. Gedəndə də bacısı deyir ki, bəli, bizim evimizə gələndə hamilə olub. Orada doğubdur, orada doğubdur, öz anasıgildə. İndi sənin şübhən nədəndir? Bir kəlmə söz deyirlərsə ki, azıqa, ola bilər ki, o uşaq, indi bunlar deyir ki, sən 6 yaşına qədər ki, o nənəsinin nimayəsində qalıb, sən ona gedib özünü göstərməmsən ki, mən sənin atanam, mənəm bu. Orada da ola bilsin ki, o rəhmətlik Türkiyədə deyibdir ki, bu sənin atandır. Bəli, belə hallar mən razıyam Tağı müəllimdən ki, bəli, deyir ki, sənin atandır bu, qoy ona ata desin. Ola bilər ki, belə olsun da, sən indi getməmişsən 6 yaşına qədər, eləmi burada olanda o uşağın yanı yox? Niyə? Niyə? Mənim bacım 6 ay o qapıda oturdu. Ulan bana zulüm verdilər. Bir ilin tamam olmamış bir insan evləndi. Şöbələrdə. İkinci dəfə evləndi. Məhkəmələrdə süründürüb. Mən başa düşdüm. Və onda niyə başım gilə gəlib yığıb aparırdınız ana bala? Əmimizdən. Qulaq as. Ha? Otururdu da onu. Gələn bir gündən işə gedib gəlirdi. Mən ona heç nə eləməmişəm. Əl vurmamışam, söyməmişəm, döyməmişəm. Güldən ağır söz deməmişəm. Niyə? Bu açım hamısını deyəndə niyə açıq demirəm ki? Amma mən bizə bəlli oldu ki, baş sən. İcazə verin, xahiş edirəm. Deməli, sən uşaq 6 yaşında olubdur nənəsinin yanında, Türkiyəyə gedənə qədər gedib ona özünü göstərməmsən ki, mən atayam, elədirmi? Heç vaxt. İndi düz demir uşaq, sənin kimi atanı o neynir ki? Sən atasan, 6 yaşında olunca getməmsən. İndi uşaq deyir ki, sən mənim atam deyirsən, elədir. Sən bu günlərimə, o qız düz deyir, sən alimentin dərdindən hoppanıb düşmüşsən ortaya ki, DNK eləyəsən ki, sənin uşağın deyil, alimətdən şeydir. O uşaq elə sənə səyaxşıdır. Sən onun atası deyilsən. Sən ata kimi haqqın yoxdur onda. Sən ona 6 yaşında qədər gedib özünü deməmsən. Sonra nə vaxt evlənibdir bu bircə dəqiqə? Nə vaxt evlənibdir? Mən sizə bir söz deyim. O insan mənim bacım 6 ay o qapıda oturdu, çıxdı. Heç mənim bacımın çıxmağını istəyir, 5-6 ay çəkmədi, getdi, tez evləndi. Nədən danışır o? Elədir, hə. Düzdür. Alimətdən ötürü ora çıxıb ki. Alimətdən ötürü yox. Mənim apardı, prokuraturiyaya verdi, milisiyaya verdi. Mən ondan sonra niyəyirəm mən? Niyə? Yıldı qırı qızıla kim yıldı apardı. 10 dəst barxana yazdırdı. Kəlan qırı qızıl yazdırdı. Mən niyəyirəm elə qadın sandım. Bir-bir danışaq. Döyməmişəm, söyməmişəm. Özlər gəlib yığıb aparıb. Niyə aparırsan? Birinci bir sualımıza cavab verin. Xanım, bir dəqiqə gözüm bax. Ay qardaş, niyə qışqırırsınız? Biz sizi üstü qışqırırıq. Xeyr. Hə, o zaman biz sizə hansı tonda sual veririksə, zəhmət olmasa o tonda cavabımızı verin, tamam? Bəli. Biz sizə sual veririk. Deyirsiniz, prokuraturaya verdim, polisə verdim. Səbəb niyə? Nə istəyirdiniz? Nə şikayət? Mən bunların qızını geri qaytarmadım. Mən dedim, mən yığıb aparıb. Geri qaytarmadın? Nəyini? Qızlarını. Hansı qızını? Bu ölən rəhmətliyi. Hə. Siz dedim, gəlib öydən. Geri qaytarmaq nə? Yox, heç. Bunlar yığıb, veşini yığıb aparanda qızı gəlib. Hı. Öz yoldaşım birinci, mum bağışçısını. Dedim ki, siz nə tərə aparsınız, eləcə də qaytarın, gətirin. Mən aparmamışam, qaytaram. Döyməmişəm, söyməmişəm, eləməmişəm. Buna görə prokuraturaya verirlər adamı. Heç gəlmədi altı ay ərzində. Gülnar xanım eşitdi. Bəli. Desin ki, niyə bəli? Bir dənə deyim mənə. Qız niyə getdi? Bəs onu o bilir. Mən onu efirdə açıb demirəm, ayıb ən azından. Aydındır, aydındır. Yox, yox, elə şey var ki, burada açmaq istəmir. Baxın. Ayıb sağol, açmaq istəmirəm. Mən çünki yaxşı elədiniz ki, qarşı tərəf qoşuldu. Qardaş, İkram müəllim daha ürəyimizdəkilərin hamısını dedi, sadəcə onu əlavə eləmək istəyirəm. Qardaş, sən əgər 6 il qızla maraqlanmamsansa, Allahın da sən onun elə bioloji atası olsan da yenə də atalığa layiq sayılmırsan. Qardaş, qaydalar var da. Sən namusuva, qeyrətvə, qızva sahib çıxmamsan, qardaş. Sən satmısan... Mən də bir söz
Hanım bir dakika gözlüyün. Sen satmışsan kızı, bəzi atalar var. Aliment, yaxşı onda aliment vermeyeyim. Mən atalıqda məni məhrum eləyiniz, lazımdır uşaq. Arkadaş siz, mən bayağı çöndüm İlahi xanımı deyirəm ki, yəni insanlar bugünə qalıb, dəyər deyilən şey yoxdur. Siz də gəlmişsiniz ki, yani. Hə də, siz də gəlmişsiniz ki, ay mənim qızım aşıb elə, indi qızım mənim budur. Qardaş, deyəcək də, nə deyin ki, analizi ki, sadəcə bilir, artıq hər şey aydındır. Dövlətimiz də sağ olsun, alimenti elə qaldırıb ki, atalar da hamısı da düşüb küçələrə, qoy görə nə qarır. Qardaş, gəlmişsən, çıxmışsan bura ki, sən alimentə görə gəlmişsən, alimentə də qardaş, bu da aydındır. Aydındır, aydındır.